Salam olsun hamıya. Deməli, qardaş gəlib yanıma, İsmail qardaşım. Necəsən, nə var, nə yox, keyf əhval. 5 ildir ki, qardaşım, gəlirsən. Bu gün 5-ci il oldu. Allah köməyin olsun. Deməli, qardaşım üçün nə edəcəm? Yağı verəcəm. Yağ filtrini verəcəm, bir də hava filtrini verəcəm. Deməli, hava filtrin pulunu qardaşım almadım səndən, pulsuzdur. Yağ filtrində sənə pulsuzdur. Zəhmət haqqı da qardaşım sənə pulsuzdur. Bir də yağın pulunu alacam səndən. Amma yağda da endirim eləyəcəm sənə. Yəni hər yanda neçəyədirsə qardaşım, ondan aşağı eləyəcəm inşallah. Allah hamımızın ruzumuzu versin. Allah sənin də ruzu versin qardaş. Amma qiymət deməyəcəm ki, çünki qiymət deməyəcəm. Burada qiymətlə maraqlanmaq istəyənlər, deməli Prius'da məsəl üçün, ya istəyir Hyundai'da olsun, nə bilim Kia'da olsun, fərq eləmir. Yağ filtridir, hava filtridir, pulsuzdur. Zəhmət haqqı da pulsuzdur. Bir də yalnız yağın pulu alınır. Yəni o demək deyil ha dostlar. Yağı məsəl üçün hər yanda tutağım ki, yağ məsələn deyirəm, misalı 10 manatsa mən 15 manata verirəm. Xeyr. Yəni qiymət nədirsə odur. Yeri gələndə o qiymətdən də bir cüzi də olsa, nə də olsa, yəni hörmət eləyirəm. Dediklərim də pulsuz olur. Sağ olun, var olun, izləməkdə qalaq. Kanalımızı bəyənək, takip olaq.